AXÇP funksioneri Seymur Həzi cəza müddəti başa çatdığı üçün həbsdən azad edilib. Qeyd edək ki, Seymur Həzi 2014-cü ilin avqustun 30-da həbs edilib. O, Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə ittiham olunaraq 5 il müddətinə azadlıqdan məhrum edilmişdi. Siyasi ədəbiyyat, fəlsəfə ədəbiyyat, elmi, psixoloji ədəbiyyat, tam silahlanmışam siyasi mənada. 5 il demək olar ki, mənə bir cəza kimi keçməyib, heç kimin bizi cəzalandırmaq kimi bir gücü, imkanı yoxdur, buna əmin ola bilərsiniz. Bundan sonra da mübarizəmiz olduğu kimi davam edəcək. Azadlıq qəzetinin bağlanması mənim üçün çox doğrudan ağır hadisə idi. Ona görə ki, Azərbaycan tarixinin, siyasi mətbuat tarixinin, ictimai fikir tarixinin öndəridir Azadlıq qəzeti. Azadlıq qəzetini bağlamaq Azərbaycan siyasi həyatına sui-qəsd eləməkdir. Azərbaycan hökuməti bunu eləyir və bunun məsuliyyətini tarix qarşısında verəcəklər. Heç kim bir mətbuat orqanı ilə tarixin qabağını bağlaya bilməz. Onlar elə başa düşürlər ki, Azadlıq qəzeti qəzet səhifələrindən, kağızdan ibarətdir, dazakıl aparatından ibarətdir, ancaq səhv edirlər. Azadlıq qəzeti Azərbaycan insanının azadlıq arzusundan ibarətdir. Bugün internet şəbəkələrində minlərlə, yüz minlərlə insanlar əgər azadlıq ideyalarını yayırlarsa, hökuməti ictimai siyasi fəaliyyətinə görə, iqtisadi siyasətinə görə, hərbi siyasətinə görə tənqid edirlərsə, Azadlıq qəzeti ilə yaşayır. Azadlıq qəzetini susturmaq mümkün deyil. Sonuncu azadlıq eşqi olan insanı susturmaq Azadlıq qəzetini susturmaq olar, ancaq hökumətin buna güc çata bilməz və onlar başa düşürlər ki, doğrudan da onlar üçün artıq tarix geriyə işləyir. Bütün bu prosesi mən ümumi mənada bir agoniya kimi qiymətləndirirəm. Xalq cəbhəsinin qeydiyyatı ilə bağlı, Azadlıq qəzetinin bağlanması ilə bağlı məsələlər hamısı hökumətin bir agoniyasıdır və hökumət həqiqətən də xalq qarşısında elədiyi günahlara görə, elədiyi cinayətlərə görə qorxu içərisindədir. Bütün bunların hamısı nəhayətdə Azərbaycan xalqının qələbəsi ilə, Azərbaycan xalqının rifaha qovuşmuş bir cəmiyyət qurması ilə nəticələnəcək. Buna qətiyyən şübhəniz olmasın. Seymur, bəlkə çox nadir, bəlkə də yeganə insanlardan sanki, son günə qədər uzun müddətli həbs cəzası alınıb, son günə qədər o cəzanı çəkdim. Bundan sonra necə olacaq? Azərbaycan xalqı azadlıq qapılarını açana qədər məhbəsin dəmir qapılarını döyəcəyik. Yəni, bir mənalı şəkildə mübarizə davam edəcək, bir mənalı şəkildə mübarizənin qaynar nöqtələrində olacaq. Xalq bizi harada arzuluyorsa, biz orada olacaq. Bir mənalı şəkildə fikrimiz qətiyyən hər hansı bir spekulyasiyaya getmək deyil, hər hansı bir əlavə düşüncə ola bilməz. Dostlar istəyirəm bilsinlər ki, bu 5 il sadəcə olaraq məni bu mübarizə üçün yaxşıca silahlandırıb. Sənə qarşı bu qələsə də mirəli gəlir? Bilirsiniz ki, həbsdən əvvəl də belə bir kampaniya var idi ki, bu qədər sərt tənqidçini hökumət niyə həbs eləmir? Bu sir deyil. Azadlıq Radiosunun forumlarında belə yazılar gedirdi. Biz o Azadlıq Radiosunun proqramlarında iştirak edərkən ayrı-ayrı internet fəalları, hökumətin qızışdırdığı internet fəalları bunu yazırdılar. Bununla bir nüfuz zərbəsi vurmaq istəyirdilər. Ancaq hakimiyyət məni həbs eləmək məcburiyyətində qalandan sonra mənə azadlığa buraxmamaq seçimini elədi ki, daha çox izolyasiya eləsin. Və onlar bizə əlbəttə ki, bununla bir xüsusi zərbə vurduqlarını düşünürdülər. Qətiyyən belə deyil. Onların xalqa münasibəti necədirsə, mənim də onlara münasibətim elədir. Ona görə də bizim aramızda hər hansı bir nəyisə keçməkdən, güzəşdən söhbət ola bilməz. Bunlar onu dəqiq bilirlər. Ona görə də düz yoldadılar. Biz də düz yollayıq. Siyasi fəaliyyətlə bağlı AXÇP-də davam etdirmək niyyətindəsiniz? Bilirsiniz ki, mən həbsdə olmamışdan əvvəl Azərbaycan Xalq Cəbhəsi Partiyası Ali Məclisin rəyasət heyətinin üzvü olmuşam. Ona qədər 6 il müddətində Xalq Cəbhəsinin Gənclər Təşkilatına rəhbərliyi eləmişəm və təxminən yeni yetməlik yaşlarımdan xalq hərəkatında bu prosesin içərisində olmuşam. Həbsdə olduğum müddətdə Xalq Cəbhəsinin sədri, məni Xalq Cəbhəsi sədri müavini təyin edib. Azərbaycan hökuməti ilə mübarizə aparmaq üçün bir mənalı şəkildə mənə heç bir vəzifə, heç bir tutul lazım deyil. Bununla belə mən bu etimada görə də Xalq Cəbhəsinin sədrinə təşəkkür edirəm. Siyasi fəaliyyətim əlbəttə Xalq Cəbhəsi partiyasında olacaq və bunun forması ilə bağlı Xalq Cəbhəsinin rəhbərliyi ilə müzakirələr aparacağıq, Xalq Cəbhəsinin rəhbərliyi ilə danışacağıq. Bu partiya necə qərar verəcəksə biz də o istiqamətdə davam edəcəyik. Bir də peşini əlindən aldılar, hətta evlənməyimiz elə həbsxanada oldu. Onlar bizi planlarımızdan geri çəkindirə bilmədilər. Belə bir planımız var idi, elədik bunu.
Yəni ona görə də hər şey qanuna uyğun və plana çək, planlı şəkildə davam edir.